Hamımız Albert Einstein'i tanıyırıq. O, saçlarını daramırdı, nisbilik nəzəriyyəsini yaradıb, ayaqqabısız gəzir və mükəmməl dahi idi. Amma bu videoda onun dahiliyindən yox, ölümündən sonra başına gələn ən qəribə hadisədən danışacağım. Onun beyni oğurlanıb. Albert Einstein həyatını dəyişdikdən sonra elm adamları onun zəkasının sirrini öyrənmək üçün beynini araşdırmağı qərar almışdı. Einstein dünyanın indiyədək gördüyü ən parlaq ağıl sahiblərindən biri hesab olunur. Çünki onun elmi nailiyyətləri dünyanı və həyata baxışımızı dəyişib. Karyerası ərzində bir çox bioloq onu bu qədər ağıllı edən məhfumun nə olduğunu, anatomik səviyyədə digər insanlardan nə ilə fərqləndiyini anlamağa çalışıb. Nə qədər kədərli səslənsə də, bu sirri öyrənmək üçün əksəriyyət onun ölümünü gözləyirdi. Einstein artıq beyninə çox diqqət yetirildiyini bilirdi və ailəsinə beyninin öyrənilməsini istəmədiyini bildirmişdi. Onun son arzusu cəsədinin yandırılması və küllərinin gizli şəkildə bastırılması idi. Einstein 1955-ci ilin aprelində xəstələndi. Brian Burrell 2005-ci ildə nəşr etdiyi Beyin Muzeyindən Açıqçalar kitabında Einsteinin öz ölümünün yaxınlaşdığını qabaqcadan bilməsindən və ətrafındakılara söyləməsindən bəhs edir. 18 aprel 1955-ci ildə Einstein Princeton xəstəxanasına yerləşdirildikdən bir neçə saat sonra 76 yaşında vəfat etdi. Normalda nə olur? Ailə yas saxlayır, bədən dəfn olunur. Amma bu dəfə biraz fərqli oldu. Patolog Thomas Harvey'nin ona olan heyranlığı Einstein'in beynini oğurlamasına mane olmadı. Harvey, Albert Einstein'in oğlu Hans Einstein'e müraciət edərək elm naminə atasının beyninin incələnməsi üçün icazəsini istədi. Oğlu bu prosesə icazə versə də, Harvey Princeton xəstəxanasındakı işindən qovuldu. Buna baxmayaraq Harvey, analiz etməyə başladığı beyni Einstein'in zəkasının sirrini tapmaq üçün Filadelfiyaya apardı. Beyni 240 hissəyə bölərək saloid adlanan mayədə saxlayırdı. Onları qorunmaq üçün parçaları 2 ayrı bankaya toplayıb qaldığı yerin zirzəmisində saxladı. Harvey'nin Einstein'in beynini bu qədər hissəyə bölməsinin səbəbi onun qədər araşdırmaqda maraqlı olan digər tədqiqatçılarla paylaşmaq istəməsi idi. Hər nə qədər qəribə səslənsə də, Einstein'in beyninin bir hissəsi paketlə bütün dünyaya göndərilmişdi. Harvey hər nə qədər beynin öyrənilməsində maraqlı idisə, onun xanımı qorxduğu üçün yoldaşının bu beyindən qısa müddət ərzində qurtulmasını istəyir, onu təhdid edirdi. Burrell kitabında bu məsələ ilə bağlı belə yazırdı. O, bir müddət Kansas ştatının Wichita şəhərində bioloji sınaq laboratoriyasında tibbi nəzarətçi kimi çalışdı və beyni pivə soyuducusunun altında gizlədilmiş şərab qutusunda saxladı. Daha sonra Harvey, Missouri ştatının Weston şəhərinə qayıtdı və beyni öyrənərkən boş vaxtlarında tibblə məşğul oldu. Ancaq 3 günlük ixtisas imtahanından kəsilərək 1988-ci ildə tibb lisenziyasını itirdi. Einstein'in beyninin neçə hissəsinin hara göndərilməsi barədə heç bir qeyd yoxdur. Bəzi parçalar böyük hissələrə ayrılmış, digər parçalar isə mikroskop altında yaxından araşdırıla bilməsi üçün incə kəsilmişdi. Einstein'in beyni kiçik fərqlər istisna olmaqla o qədər də qəribə, qeyri-adi və unikal görünmürdü. Albert Einstein'in beyni ilə bağlı keçirilən konferanslar zamanı alimlərin apardıqları araşdırmalarda fərqli nəticələr əldə etdikləri görüldü. Bəlkə də Albert'in beyni ağılsız patolog tərəfindən oğurlanmasaydı, sərişləri bir qrup alim tərəfindən götürülsəydi və çürümməzdən əvvəl yoxlansaydı, dahinin sirri açıla bilərdi. Lakin bunun üzərində nə qədər iş görülsə də, əldə edilən məlumatlar fonunda Einstein'in zəkasının mənbəyi bəlli olmadı. Thomas Harvey əlindəki bəzi parçaları payladıqdan və bəzilərini araşdırdıqdan sonra 2007-ci ildə ölümündən az əvvəl o əlində olan beyni Princeton Universitetinin professoru Elliot Krausa verir. Einstein'in beyninin səyahəti nəhayət 2010-cu ildə Maryland əyalətindəki tibb muzeyinə bağışlanması ilə sona çatır.